və qazan eych motiv festivalına da bir gün qalıb şəkildə reallaşacaq tədbirə hazırlıq ə, başa çatmaq üzrədir. Azərbaycanın milli qəhrəmanı İlchi lir partyor Çingiz Mustafa oğlu adında keçiriləcək bu motiv festival öz hündürlüyü ilə insanlar üçün dağmar andı. Artıq reallaşmasına 2 gün qalan Qafqaz Moto Festivalının məkan olaraq seçildiyi Şəki sakinləri bu beynəlxalq tədbirin baş tutmasını maraqla gözləyir. Rayon sakinləri Qafqazın mərkəzi seçilən Şəkidə Azərbaycanda ilk dəfə beynəlxalq moto festivalının keçirilməsinin nəinki bu qədim mədəniyyət mərkəzi, həm də ölkəmiz üçün xüsusi əhəmiyyət daşıdığını deyir. Yerli sakinlər, əsasən gənclər bu fikirdədir ki, keçiriləcək moto festival Şəkinin həm mədəni həyatında, həm İşimizin çarşısında böyük əhəmiyyət kəsb etməyə yanaşı, ölkəmizin dünya arenasına tanınmasına da bir dəstək fürsəti olacaq. Əkvəladəcə belə söyləyirəm, Şəki turiz, turizm mərkəzi olaraq, yəni Azərbaycan turizm mərkəzi olaraq, böyük şəkil üçün də və Azərbaycan üçün də daha yaxşıdır və insanlar üçün də hədsə əyləncəlidir. Bu, məsələn, festival başlayır. Esasen gençler Karayolunda bu tip beynalsal festivallerin daha fazla olman olduğunu söyleyir. Yani böyle yarışlar testi çeşitler çok yakış olan. Bizim de yani şey şey yani bu da şehirde hiçbir yarışlar çeşitlerse. sahip. Başka diyeceğim yarışlar da olsa çok yakış olan. şəkildə festivaların keçirilməsinin bir ənənə şəkləaldığından Qazqazda ilk olaraq reallaşacaq bu müxtəlif festival gözəlliyi ilə elə insani üçün daha maraqlıdır. Rayon sakinləri əsasən yenidə təbəccür bu festivalda nə baş verəcəyini böyük maraqla gözləyir. Bir sözsə, şo proqram, rütifor, diskoteka və digər əyləncələrlə zəngin bu festivalda şəki dünyanın müxtəlif ölkələrindən gələn baxirləri qəbul etməyə hazırlaşır.